1990-cı il, yanvarın 19-dən 20-sinə keçən gecə Sovet qoşunlarının Bakıda törətdiyi qırğın ölkənin bölgələrində də əhalinin etirazına səbəb olmuşdu. Lənkəranda millərlə soydaşımız Sovet ordusunun törətdiyi gətillərin durdurulması üçün şəhər meydanına toplaşmışdı. Ziyalı insanlarımızın tribunadan etdiyi çıxışlar xalqın azadlıq məfkurəsinin oyanmasında mühüm addım oldu. Bu partiya bağ durur bugün bize. Getirmişem biletini getirmiş kaytarmağı kaydedirəm. Bu partiya bağ çandır. Mən ona nifrət edirəm. Sovet Kommunist Partiyasının baş katibi Mikhail Qarbaçov və müdafiə naziri Dmitri Yazovun Azərbaycanda müstəqillik hərəkatını boğmaq üçün paytaq Bakıya, Neftçalaya, Cəllabada və Lənkərana yeritdiyi həlbi birləşmələr əhali arasında ciddi narazılıqlara və etirazlara səbəb olmuşdu. Sovet desantçılarına qarşı ən böyük etiraz mitinqlərindən biri də Lənkəranda baş tutdu. O dövrdə Azərbaycan xalqının başına gətirilən müsibətlərə bigana qala bilməyib, haqq səsini ucaldan çoxsaylı Lənkəran zialılarından biri də şair Ali Seyid qızı idi. O digər həm yerlilər biz kimi Sovet Kommunist Partiyasının biletinə ataraq söylədiyi cəsarətli şeirləri ilə partiya rəhbərliyinə və onun yürütdüyü mənfur siyasətə meydan oxuyurdu. Mən çıxdım meydanə, eşidim ki, Bəxtiyarov abzadə İdrarəli biletləri qaytarıblar. Ondan sonra mən də gecə şeir yazdımsa deyən yerdə mən də şeir dedim. Biletimi qaytarmağı qətirirəm. Bu partiya qan içəndir, mən ona nifrət edirəm. Bu partiya kül üfürür gözümüzə. Bu partiya qan udur bu gün bizə. Bu partiya tank yeridir üstümüzə. Gətirmişəm biletimi qaytarmağı gətirirəm. Bu partiya qan içəndir, mən ona nifrət edirəm. Həmin dövrdə məktəbdə müəllim işləyən Aliya Seyidqızı mitinqlərdə çıxışı zamanı daşının üzərində Sovet desantçılarının hərbi helikopterləri olmasına baxmayaraq qorxmadığını və kommunist partiyasına nifrət bəslədiyini dilə gətirdiyini deyir. Versalot başımın üstündə tanklanız və izvim avtomaxdı, savda izvimə dayanmışdı. Dalıma desantçı güclər qarnizon idi dalım. Şəhər demişəm, İlç Mərsiyani mən demişəm. Şəhidlər xiyabanında Hadisə şahidlərinin dediyinə görə Lənkərana yeridilən SSR hərbiçiləri xalq hərəkatı nümayəndələrindən silahları təhvil verməyi tələb edir və hədə qorxu gəlirdilər. Vəziyyətin gərginləşdiyini görən fəallar dağlıq meşə zolağına çəkilsələr də sovet hərbiçiləri dərhal meşəliyi mühasirəyə alaraq oradakı adamlara atəş açmağa başlayırlar. Beterlərlə, tanklarla e, getdilər betər orda meşələ cəmaatini qırmaya, güllə baran elədilər mekanı. Neçə nəfər adam burda öldü. Qalanları da ki, mindirdilər vertolyotla apardılar Rusiyanın ıı, həbsxanalarına saldılar. Baş vermiş hadisə nəticəsində 6 lənkəranlı şəhid oldu. Şəhidlər xiyabanında dəfn olunan soydaşlarımız illər keçsə də qədir bilən xalqımız tərəfindən unudulmur. Hər il 26 yanvar tarixində onların məzarı ziyarət olunur, xatirələri ehtiramla yad edilir. Əyyub Türçay, Elviz Nəsirli, Lənkəran